bax belə əziz tamaşaçılar. Artıq gəlib çatmışam, gəzə-gəzə də olsa. Gəlib çatmışam Lerikə. Demək, burada gəlməkdə bir məqsəd var. Yəni, Lerik doğrudan da Azərbaycanın gözəl guşələrindən biridir. Və indi burada biz bir deyimlə gəlmişik bura. Sadəcə olaraq o deyimi burada yoxlamaq lazımdır, çəkmək lazımdır, sizə təqdim eləmək lazımdır. Belə bir deyim var. Deyirlər, uzun qulağa min, ata çatana qədər. Sadəcə olaraq biz indi bax bunu yoxlamaq istəyirik. Həm bu gözəl təbiəti sizə göstərək, həm də bunu dəqiqləşdirək görək, nəyə görə deyə bilər ki, uzun qulağa min, ata çatana qədər. Mən sözün düzü belə fikirləşirəm ki, uzun qulağa minsəm ata çatmaq bir az çətin məsələ olar. Amma ola bilər ki, uzun qulaq tapacağım, uzun qulaq da bir az iti gedər. Yəni, möhkəm gedər, çatmaq bəlkə də mümkün olar. Elə isə nə eləmək lazımdır? Bax, Lerikdə hal-hazırda gedirəm, yəni lazım olan uzun qulağı və atı axtarıb tapmağa. Elə ki, diqqətiniz bizdə olsun, mən getdim. Sən narahat olma, Məcid. At özü səni tapar. Təbii ki, uzun qulaqla birlikdə. Əziz tamaşaçılar, demək, Lerikdəyik. Dəhşətli dərəcədə isti var. Həm də artıq o qədər susuzlanmışam, dodağım dodağıma yapışır. Deyəsən, Rusla məndən qabaq gəlib burada artıq bir quyu tapıb, su quyusunu oxşuyur, səhv eləmirəmsə. Bunu belə eləyirlər. Su quyusudur. Oh. Demək, deyirlər ki, uzun qulağa min ata çatana qədər. Mən də indi hal-hazırda gəlmişəm bura. İndi bu quyudan heç olmasa bir damcı su içim ki, artıq yoluma davam eləyim. Demək, mənə nə lazımdır? Yoluma davam eləyirəm, nə axtarıram mən? Bir uzun qulaq axtarıram, bir də ki, at axtarıram ki, görüm nəyə görə deyə bilər uzun qulağa min ata çatana qədər. Və uzun qulağa minsəm mənə elə gəlir. At da taparam və düşərəm atın dalınıza. Görüm, nə vaxta qədər getsəm ata çata biləcəm. Elə isə ilk növbədə su içmək lazımdır. Burada çox dərindir. Gör, quyuya düşə bilirsənmi? Allah sən mənimlə kiçiksən, Allah sən iç. İç biraz. Biraz tez iç. Yəni, bu qədər susuzluq olanda birdən-birə də suyu çox içmək olmaz. Yəni, ürəyə ziyandır. Bax belə, əziz tamaşaçılar. Hal-hazırda su da içdik, biraz özümüzə gəldik. Elə isə biz nə edirik? Yenə də öz işimizi davam elətdiririk. İşimiz də nədən ibarətdir? Gedirik, yəni Lerikdəyik, Lerikin kətlərinə və kətlərin birindən haradansa bizə bir uzun qulaq və bir də ki, at lazımdır, mütləq və mütləq bunları tapmaq lazımdır. Elə isə gedirəm kəndə tərəf. Nəhayət ki, əziz tamaşaçılar, nəhayət ki, uzun qulağımızı da tapdıq. Atımızı da tapdıq. Və bir daha qeyd edeyim, bizə təzə qoşan tamaşaçıların nəzərinə çatdırım ki, belə bir deyim var, deyirlər ki, uzun qulağa min, ata çatana qədər. Elə isə, bax, bunu sınaqdan keçirmək istəyirəm ki, nəyə görə deyiblər ki, uzun qulağa min, ata çatana qədər? Bu, belə deyək, zürafiyə çatana qədər ola bilər. Yəni, uzun qulağa min, filə çatana qədər, amma deyiblər ata çatana qədər. Ona görə də həm uzun qulağımız var, həm atımız var. Bir dəqiqə, sakit. Bax belə. Heyvanlar da başa düşən heyvanlardır. Yəni ki, dayan dedilər, dayandılar. Elə isə bunu yoxlayaq. Bunu yoxlamaq üçün düşürük ora aşağıya. O aşağıda, qardaş, səni göndəririk, gedirsən bugün evə. Oy, neynirsən? Bugün səni göndəririk, gedirsən evə. Mən minirəm uzun qulağı, sən də atla çıxıb gedirsən. Bacardığın qədər sür. Başa düşdün? Və mən də uzun qulağına çalışacağam ki, gəlim sənə çatım. Oldu. Adın nə idi? Məhəmməd. Sənin adın nədir? Sənin adın nədir? Xambala. Xambala, sənin adın nədir? Hə, deməli belə. Xambala, Məhəmməd. Xambala, sən gedəsən evə, biz Məhəmmədlə yarışacaq. Yarışmayacaq, daha doğrusu, mən uzun qulağa minəcəm, ata çatana qədər görüm, harada çatıram ata və yaxud çatsam nə olacaq? Doğrudan çox maraqlıdır, uzun qulağa minin, ata çatana qədər. Elə isə biz düşək aşağı. Dəpənin görək.
Sən də tərpən. Ay, sağ ol, bax belə. Mimişəm uzun qulağa gedirəm atın dalınca, atan hazırda görsəmir. Deyəsən orada döngəni dönüb at. Bu nətər deyirlər, sən bilərsən, usta. Bay, belə, bay! Bura üstdən aşağı deyil, dayanamıram bunun belində, sürüşürəm bu oyununa. Bay, bay, bay! Ay, usta, bu nətər şey hülküdürlər. Hoş, hoş! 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 Biraz yavaş. At getdi, deyəsən. Hoş, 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 hoş! Hoş, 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 hoş! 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 Hadi hoş da, da 600 dəfə dedim sənə. Hoş! Hələ gəlib çıxmısınız? Ay, ot deməyə hey, hoş deyirəm. 1000 dəfə demişəm hoş. At iti be buralarda. Hoş! Hadi hoş da. Hoş. Qoy da dərindən nəfəs alın. Bax, əziz tamaşaçılar. Deyirlər ki, uzun qulağa min ata çatana qədər. Gördünüz ki, mindim uzun qulağa. Ata deyə çatmaq mümkün deyil də. Yəni, bəlkə də mümkün deyə. İndi o qardaş gedib evlərində çay içər ki, evə çatarıq, onlara çata bilər. Amma ümumiyyətlə, ata çata bilmədik. Ona görə də nə eləmək lazımdır? Uzun qulağı buraxmaq lazımdır. Get. İndi hoş. Hoş. Get. Hə, bax belə, əziz tamaşaçılar. Deyirlər, uzun qulağa min ata çatana qədər gördüyünüz kimi mindim uzun qulağa ata çatmaq üçün. Amma heç cürə mümkün olmadı ki, olmadı. Elə isə, yəni uzun qulağı da buraxdım. Hədi, get də daha. Hoş. Heç, indi heç olmasa get. Ay, sağ ol. Ulaq həsrətinə dözə bilmir. Səndən ayrılmaq da istəmir. Qayıtmalıyam geriyə. Getməliyəm öz işimin gücümün dalınca. Elə isə, yəni bunu nəyə görə deyiblər, uzun qulağa min ata çatana qədər, yəni onu mən heç cür dəqiqləşdirə bilmədim. Növbəti verilişlərimizdə başqa deyimləri başqa tərzdə sizə təqdim eləyərəm. Yəqin ki, çalışaram ən düzü, necədir, o cür sizə təqdim eləyəm. Hələlik bu qədər, sağ olun, gələn verilişlərdə görüşərik. Vay, dədəm, vay, bu qədər yolu kim qaydacaq indi? Bir dəqiqə deyən uzun qulağa minim qaydım. Ev, ev, heç olmasa atın dalınca getmişsə, heç olmasa mənə apar. Dayan, mən tərəf çaxdım. Gözlə, gözlə. Gözlə. Gəl bura. İndi hoş. İndi hoş. Gəl. Ana düş də. Gözlə bu yana. Gözlə. Gözlə. Hoppa. Bu yana, bu yana, bu yana. Heç olmasa apar. Məni çatdır da. Hoş. Usta, qov da bunu. Qov, qov. Hoş, hoş, hoş. Hoş, hoş. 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 Aşağı, sağ ol, hadi usta. Yəni, görüşəriz də sonra. Hoş. Hoş. Bundan sonra Məcidi görən hoş olmayıb. Ana hoş. Ana. Hoş. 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 Bu atalar sözünün əsl mənası imkanlara görə arzularımızın bir-birinə uyğun gəlməsinə dəlalət edən bir atalar sözüdür. Yəni, əgər bizim bugün imkanımız bu işə çatırsa, ondan yuxarı iddiada olmaq, ondan yuxarı təkəbbürdə olmaq insanın ziyanındadır. Ona görə atalarımız deyir ki, əvvəlcən ulağa minginən, ona imkanın varsa onu əldə eləginən ki, sonra ondan bahalı olan, ondan yüksəkdə duran ata minə biləsən. Yəni, insanı səbirə, sakitliyə, dözümlülüyə alışdıran atalar sözlərindən biridir.